Ona gel çok beda kızdı. Kardeş bu bal elik vardır hayasız kızdı. Evlensin eğer dertli boşansın alimendi. Evlensin eğer dertli boşansın alimendi. Asef şeyler meydanda düzüyle diyerem ben. Sözden ziyem elbetten iziyle diyerem ben. Muskalli tutursansa süzüyle diyerem ben. Muskalli de tep mende de sto prosentti. Muskalli de tep mende de sto prosentti. Erden de bakırsan ki konum tintini getti. Meydan kızışır gönle de atmaz veredirsen. Herden bir olur herden için kim biledirsen. Maşallah hiridarlar inan al veredirsen. Şair sözünü satsa hiridar kliyenti. Şair sözünü satsa hiridar kliyenti. Gel ki kazıma olma cinan bir dəfə düşmən. Əhsən sənə, əhsən sənə, əhsən sənə, əhsən. Kim ki talışa qarşı taşar bastıraram mən. 5-6 kubuk kim ki talışa qarşı taşar bastıraram mən. 5-6 kubik bir dənə də paçka simetli. 5-6 kubik bir dənə də paçka simetli. İmdada çalış dostlarımı səsləyirəm mən. Kimdir o deyən meyxananı pisləyirəm mən. Kimdir o deyən meyxananı pisləyirəm mən. Stilini giyimlər yaraşır ki giyirəm mən. Sağlıqla əzəldən qaqaşın inteligentli. Sağlıqla əzəldən qaqaşın inteligentli. Mən belə yan yanı səninlə. Bir vaxt olub getdim o meydana səninlə. Zan zan vüqarım getdi bu meyxana səninlə. Qoy dərdimi həsrət matım indi momentdi. Qoy dərdimi həsrət matım indi momentdi. Meyxana olmayım soha gərək ömrü boyu dardı deyim mən. Olmayım gərək ömrü boyu dardı deyim mən. Meyxananı dostlarımıza aşkardı deyim mən. Burada demeyim meyxananı arda deyim mən. Qərdəş doyuldu beyda bırak bomba momentdi. Qərdəş doyuldu. Boş ateşə ay baş və dönüm yanmarıq heç vaxt. Biz özümüzü heç əcdahadan sanmarıq heç vaxt. Biz meyxananın keçmişini dammarıq heç vaxt. İmzası süzün kənddə çəkilmiş dokumentdi. İmzası süzün kənddə çəkilmiş dokumentdi. Dostum yenə də şair halından danışırsan. Sən meyxananın qalmaq halından danışırsan.
Rasmaşlağanın kriminalından danışırsan Qeyd eylə cinən taleyi vazib eləmi Qeyd eylə cinən taleyi vazib eləmi Həcət haqət gəldən belə dərk eyləmişəm mən Olduqca əzəldən belə dərk eyləmişəm mən Meydanı əvvəldən belə dərk eyləmişəm mən Söz dərmanı şairdi, xridar pasiyyətdi Söz dərmanı şairdi, xridar pasiyyətdi Hər meyxana bu gün çatmalıdır başqa marağa Xoş gəldi qonaqlar bu gecə səndə ocağa Qərdəş elə bir söz dedi ki, durdum ayağa Naleyki böyük qərdəşimizdi, o bir etdi Naleyki böyük qərdəşimizdi, o bir etdi Biz gəlməmişik ayağımızı qazmağa şair Biz kimlərik ki, haqqiyyəni pozmağa şair Bir əllili yat son gedərik yazmağa şair Vardır bir oyun, var bir, vardır bir oyun Şamı 15 qaf sentdi Vardır bir oyun, gəl yazaq 15 qaf sentdi Kazım verəcək canını, kazım verəcək canını qurban bu vətən üçün Əhsən sizə tutduz nə gözəl qafiyyə mən üçün Heydər bularım bağlamağa ağzını sən üçün Var çarəsi ıskoçdu kleydi izaletdi Var çarəsi ıskoçdu kleydi izaletdi Heydarda kənan dostlardan güldürərik biz Kim yerini əgər bilmir əgər bildirərik biz Maçlar ya da qarşı çaşanı öldürərik biz Belimizdə bıçaq var elə bil usturum etdi Belimizdə bıçaq var elə bil usturum etdi Xırdar da bilir ki Kənanın dəryadı dərya Şairlərə əlbəttə gələn fitvadı fitva Meyxana gedir maçlarada əla da əla Serial verirlər amma hələlik bu fragmentdi Serial verirlər amma hələlik bu fragmentdi Mən varam bizim kəndimizə iftihar üçün Mən varam bizim kəndimizə iftihar üçün Vardır çox ömürlərdə gedir dört divar üçün Vardır çox ömürlərdə gedir dört divar üçün Yox qorxusuz ad dört divarın şəhriyar üçün Qimi keçimi ən bahalı çəkdi kəndi Qimi keçimi ən bahalı çəkdi Söz söyləmək üçün üçümüzdən birimiz var Maşallah saya bax, səqəqə şagirimiz var Şakir hara getdi, deyəsən gizdaha getdi Şakir hara getdi, deyəsən gizdaha getdi Əgər dostlar üçün meyxana icad eləyim mən Həm şəhri yarı qərdəşimi şad eləyim mən Bir də o ələşkər qaqaşı yad eləyim mən Bir də o ələşkər qaqaşı yad eləyim mən Hər vaxtı iqid kəndi üçün bir argumentdi Hər bir iqid öz kəndi üçün bir argumentdi Baxsan deyəcəksən bu işi intelligentdi Söz yan yana düzlüb yenə ahəng eləyirsiz Hərdən də bal əlim məni lapdən geliyirsiz Şair sizə lazım buna nöş zəng eləyirsiz Diqqətlə baxın nömrəyə yanlış abonetdi Diqqətlə baxın nömrəyə yanlış abonetdi Bunlar deyərək meyxananın bitirə maraqını Tərlanın həmşə dostları görüb soraqını Bu yazığı nərə qızartıbdılar ki qulağını Əvvəlcə baxanda elə bil qırmızı lehti Əvvəl baxanda mən elə bildim qırmızı lehti İstilini giyibdir bu əcəb centilmentdi İstilini giyibdir bu əcəb centilmentdi Aşıqı yəni ki, qəmxanası ilə ala zövqi Şair deyə öz həmxanası ilə ala zövqi Kazım Kərimin meyxanası ilə ala zövqi Şirzadda tapıb çox qozadı, köhnə dilletdi Şirzadda tapıb çox qozadı, köhnə dilletdi Əziyyət verəcəm mən yenə də əziyyətə qalsaq Hörmət eləyirlər sənə çox hörmətə qalsaq Surətli danışdursan əgər surətə qalsa 5-5 motoramdan bu da 3-5 aksentdi
beş beş maturam ben, bu da üç beş aksenti. Elmen de ele dostlarına nezaret etti, bir mahnı yazdı ele bilmem kabahat etti. Bir dosta vardı sonda ona hayanet etti. Bu kentte sirri açım bugün yakşımam etti. Bu kentte bugün sirri açım yakşımam etti. Ve devran ne işe koydu şahatlığa bir gün. Arzum budur Çingiz Xaz attığı bir gün. Ağır təbiyyətli qaqaşın xasiyyəti tündi. Ağır təbiyyətli qaqaşın xasiyyəti tündi. Ortaqlarımın söhbətini keçmişəm artıq. Sürətlilərin sürətini keçmişəm artıq. Mən meyxana universitetini keçmişəm artıq. Bunlar cavan oğlandı hələ abituriyenti. Bunlar cavan oğlandı hələ abituriyenti. Hey hoş gəlmişsiniz Zeynər toyuna səfərdir qardeş. Verdik dəyərli oğla bu dəyərdir qardeş. Valla dəyərli oğlan için dəyərdir qardeş. Bu maçdağa kənddən böyüdü şəhərdir qardeş. Bir at da qoymuşam ona maçdağa rezidenti. Bir at da qoymuşum ona maçdağa rezidenti. Əhsən sənə şair fikrin tezli deyirlər. Tekrar bela olmaz hayatım yüzlü deyirlər. Üç dəfə Mamet dilim onun sözlü deyirlər. Vay vay bu ne üzdür hayatım laf biraz etdi. Vay vay bu ne üzdür hayatım laf biraz etdi. Şair gəlib öz izni bugün şahlığa koydu. Vardır tələbə özlərin ustahlığa koydu. Oğlan da var öz qeyrətini sahtığa koydu. Qiymət isə 100 dollara 10 dənə sentdi. Qiymət isə 100 dollaradır 10 dənə sentdi. Ben eftar ne de eşiyle dikildim.
zalimdi başım yan. Kaldık da hele Ermeniye simdi başım yan. Döş derine geçsem diyerem kimdi başım yan. Laf derine geçsem diyerem kimdi başım yan. Alçaktı şerefsiz dalı canım patetti. Alçaktı şerefsiz dalı canım patetti. Hey hoş geldi bizim koymuza sirdaş deyirem ben. Hey geldi tabim söhbeti bir baş deyirem ben. Heyder bilirer bak ona kardeş deyirem ben. Rusçam Murat'ım İngiliz dilinde firetti. Rusçam Murat'ım İngiliz dilinde firetti. Bir kapıya tuttum o da TikTok'ta diretti. Bir kapıya tuttum o da TikTok'ta diretti. Beh beh ezeb istin diyeyim. Sen telim etti Allah başa kılırsın. Allah başa kılırsın. Allah başa kılırsın.